ATV xəbərə baxırsınız. Paşa Holdingin dəstəyi ilə bölgələrdə həyata keçirilən aqrar fəaliyyətli Azərbaycan qadınları layihəsi çərçivəsində bu dəfə Ağdamdan olan sahibkar qadınlar zəruri avadanlıq və malqara ilə təmin olunub. Texniki dəstək göstərilən qadın fermerlər arasında Vətən müharibəsi dövründə Ermənistan ordusu tərəfindən mülki yaşayış obyektlərinin atəşə tutulması nəticəsində aqrar infrastrukturu zərər görmüş vətəndaşlar üstünlük təşkil edir. Paşa Holdingin dəstəyi ilə həyata keçirilən aqrar fəaliyyətli Azərbaycan qadınları layihəsi bu sahədə çalışan xanımlara hədəflənib. Məqsəd qadınların aqrar fəaliyyətini dəstəkləməkdir. Layihəyə müraciət edən xanım fermerlərin təsərrüfatlarına baxış keçirilir və onların ehtiyacları qarşılanır. Fermerlər əsasən malqara, süd sağan aparat, dən üyüdən, ot doğrayan avadanlıq, yem su qabları və digər avadanlıqlarla təmin olunurlar. Mənə bir inək, yanı balalı sağlam inək verilibdir. İlk növbədə bizə müddət qoyulubdur ki, 2 il ərzində satmaq və kəsmək bu heyvanları olmaz və təbii olaraq ki, biz bunu etməyirik. Çünki biz onun həm balasından, həm südündən faydalanmaq niyyəti ilə onu saxlayıb, malqaramızı artırmaq məqsədi ilə almışıq. Layihəni Kənd Təsərrüfatı Nazirliyinin tabeliyindəki Aqrar Tədarük və Təchizat Açıq Səhmdar Cəmiyyəti həyata keçirir. Layihə çərçivəsində gələcəkdə fermer qadınlara məhsulların satışı və aqrar fəaliyyətinin təkmilləşdirilməsi istiqamətində dəstək davam etdiriləcək. Layihə çərçivəsində bu günə qədər 10 region üzrə 35 fermer qadına dəstək göstərilmişdir. Ağdam rayonu üzrə qeyd edim ki, müxtəlif sahələr üzrə heyvandarlıq, quşçuluq sahələri üzrə məşğul olan xanımlara 33 fermer qadına öz təsərrüfatlarının ehtiyacları üzrə dəstək göstərilmişdir. Bundan sonrakı mərhələlərdə Aran, Qərb və Cənub zonasına səfərlərin təşkili və oradakı olan müraciətçilərimizlə ehtiyac qiymətləndirmələrinin aparılması nəzərdə tutulmuşdur. Keçən ilin yanvarından başlayan bu layihəyə 600-ə yaxın qadın fermer müraciət edib. 145 fermerin təsərrüfatına baxış keçirilərək qiymətləndirmə aparılıb. Zümrüd İbrahimova, ATV Xəbər.